21 Mart Almaniyanın Köln şəhərində Elit Event Əyləncə Salonunda Alman-Azərbaycan Mədəniyyət Evi və Araz Qrupun təşkilatı dəstəyi ilə möhtəşəm Novruz şənliyi keçiriləcək. Gecənin qonaqları Könül Kərimova. 21 Mart Almaniyanın Köln şəhərində Elit Event Əyləncə Salonunda Novruz bayramında bir könüldən min könülə sizinləyik. Nazilə baxma belə, sözlə ötmə belə. Rəmiş. Azərin. Çırpınırdın Qaradəniz, baxıb Türkün bayrağına. Abbas Bağırov. Novruzum gəlir yurduma, yaraşır oğul qızına. Süfrələr aşanlar bəzək verir, hər tərəf əl-əlvan geyir. Elton. Bu dənizin nəğməsi sənə nələr söyləsin. Şahvələt Nağıyev. Bülbüllər gəzər bağı, yar gələr süzər bağı. Cabir Abdullayev. Elit Event Əyləncə Mərkəzində Könül xanımla biz gələcəyik ora. 21 Mart Almaniyanın Köln şəhərində Elit Event Əyləncə Salonunda Novruz gecəsində mən Cabir sizinlə. Bir bülbüləm xoş nəfəsli, həmdəmindi bahar fəsli. Novruzu Avropada bizimlə qarşılayın.